Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Ucar şəhərində bazar ərazisində yanğın olması barədə ilkin məlumat daxil olub. Fövqəladə Hallar Nazirliyindən Oxu24.com-a verilən xəbərə görə. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Yanğından Mühafizə Bölmələri çağırış üzrə cəlb olunublar. Yanğından Mühafizə Bölmələrinin çevik müdaxiləsi sayəsində yanğın qısa müddətdə məhdudlaşdırılıb. Hazırda yanğın söndürmə işləri davam etdirilir.